Gece saatlarında Ukraynanın bir çox vilayətində partlayış səsləri eşidilib. Təkcə Mariupolda 11 partlayış qeydə alınıb. Sumi, Kherson və Dnipropetrovsk vilayətlərində də hava hücumundan müdafiə sistemləri işə düşüb. Elektrik təchizatında problemlərin yarandığı bildirilir. Dağıntılar və xəsarət alanlar barədə isə hələ ki məlumat verilmir. Ukrayna prezidenti Vladimir Zelenski ənənəvi video müraciətində cəbhədəki vəziyyətdən danışıb. Zelenskinin sözlərinə görə Ukrayna qoşunları Donetsk və Luganskda Rusiya tərəfinin hücumlarının qarşısını almaq üçün hər şeyi edir. O, Rusiyanın böyük itkilər verməsinə baxmayaraq intensiv hücumları dayandırmadığını qeyd edib. Zelenski xüsusilə Baxmut və liman istiqamətində gedən döyüşlərin sərt və prinsipial olduğunu bildirib. Bütün təzyiqlərə baxmayaraq cəbhə xəttindəki vəziyyət dəyişməyib deyə Zelenski vurğulayıb. Bu arada Polşa Ukrayna hərbçilərinin təlimi başa çatan kimi yaxın 2-3 həftə ərzində Ukraynaya 14 Leopard 2 tankı tədarük edəcək. Bu barədə Polşa Xarici İşlər Nazirliyinin sözçüsü Lukaş Yasina məlumat verib. Onun sözlərinə görə Varşava Ukraynaya döyüş təyyarələrinin də göndərilməsini dəstəkləyir. Lakin NATO-ya üzv ölkələr məsələ ilə bağlı konsensusa gəlməlidir. Xavər Əliyeva, Fərda Abbasova, ATV Xəbər.